Bugün yine özümü, bugün yine özümü hasretinden asmışam. İntiharımdan önce bir mektup da yazmışam, gerçi yetişmeyeydi bugün ümidin eli. Ölsem kurtarar canım, adım da kalar deli. Yaşayabilmek için gerek seni unudum, belki ölsem çatacak sana bu son mektubum. Benim arzularım doğuştan engellidir. Bəxtim ağıldan kəmdir, xəyallarım dəlidir. Bilirsən, mən qorxmuram zülmət gecədən daha. Sən gəlirsən yuxuma darılıram sabaha. Məktubumda çin olub sənli şirin yuxular. Orada kiçik evimiz, güllü həyətimiz var. Bir də həyətə baxan mavi tüllü pəncərə. Bu yuxunu görmüşəm, bilirsən, neçə kərə? Bizim həyətimizi çiçəklər bəzəyir, gecələr güllü baxça. Göy üzünə bənzəyir. Mən geyib ağ donumu güllərə qarışıram. Aya dönən gözəlin ağlını danışıram. Sən durub pəncərədə gülə-gülə baxırsan. İndi necəsən görən, səndəmi darıxırsan? Ha? Oyamaq istəmirəm mən bu şirin rüyadan. Nə olar bircə dəfə yaşat öldürən adam. Bircə dəfə toxunsun əllərin qulağına söyləyim, mənim dəlimsən, dəlim. Qoy bir gecə istərim lapı həddini açsın. Saçların pencəyini düyməsinə dolaşsın. Sən dillərimə qıyma, mən inatkar düymənə. Bürünü pencəyinə qoy sığınım sinənə. Nəfəsin toxunduqca bütün vücudun əssin. Bizi asıb kəsməyə qoy səhərdə tələssin. İndi desəm ölürəm, deyəcəksən, döz biraz. İntihar deyirəm, belə zarafat olmaz.